Ə sual verilədik ki, bəs məsciddə birinci səf üçün olan yarışmada necə? Yəni olur ki, qardaş gec gəlsə də birinci səfə özününü e, daxil edir. Bunu gördükdə mən öz yerimdən imtina edirəm ki, sıxışıb qalmayım, belə doğrudurmu? E, yəni əgər onlara həccilik verəcəksə, Ə, sənin namazına. Onda ola bilər. Ə, amma insan əgər problem yoxdursa, başqa onun namazına xəler gətirəcək bir şey yoxdursa, insan özü can atmalıdır. İ ə, i̇lk səfə atmalıdır. Amma bəzən də görsən insanlar, ə, yəni bunu düzgün anlamır. Və istəyir ki, ancaq 1-ci səfər can atsın, amma başqa bir şeyi düşünmür. Yəni ona etdiyi əziyyəti düşünmür. Yəni birinci səfə insanın can atması bu yaxşı əməldir. Yaxşı işdir, xeyirli işdir. Yəni savablı işdir. Amma başqasına əziyyət vermək isə bu haramdır. Əgər bunlar qarşı-qarşıya gələrsə, onda insan bu xeyirli işi tərk etməlidir ki, harama, yəni düşməsin, başqasına əziyyət, yəni verməsin. Hə. Əgər əziyyət verərək, yəni namaz qılacaqsa, onda ikinci səftdə duranın savabı ondan daha üstün olur. Onu gələ məqsədlərə, insan əsas məqsədlərə də diqqət yetirilməlidir.